Cəbrayıl yaşayış kompleksinin ümumi sahəsi 7,87 hektardır. Mənzil İnşaatı Dövlət Agentliyinin İdarə Heyətinin sədri Sadiq Sadıqov dövlətimizin başçısına və birinci xanıma yaşayış kompleksi barədə məlumat verdi. Yaşayış kompleksi 5 mərtəbəli və 4 mərtəbəli olmaqla 33 yaşayış binasından ibarətdir. Bu binalarda ümumilikdə 712 mənzil var. Bütün mənzillər tam təmirli və zəruri əşyalarla təchiz olunmuş şəkildə vətəndaşlara təhvil verilir. Altı məhəllədən ibarət kompleksdə yaşayış binaları ilə yanaşı, sosial məişət obyektləri, yeraltı və yerüstü avtodayanacaqlar, istirahət güşələri, uşaq əyləncə və idman meydançaları istifadəyə verilib. Ötən müddət ərzində azad edilmiş ərazilərdə başlanılan bərpa, quruculuq, abadlıq işləri hazırda da uğurla və sürətlə davam etdirilir. Əhalinin doğma yurdlarında daimi məskunlaşmasının təmin edilməsi məqsədi ilə bütün lazımi tədbirlər həyata keçirilir. Dövlət başçısının işğaldan azad edilmiş şəhər və rayonlarımıza dəfələrlə səfər etməsi, qarşıya yeni inkişaf istiqamətləri, vəzifələr qoyması, həmin ərazilərdə bərpa işlərinin aparılması ilə bağlı imzaladığı mühüm sənədlər bu torpaqların qısa müddətdə dirçələcəyindən və vətəndaşlarımızın layiqli yaşayışının təmin ediləcəyindən xəbər verir. Bugün Cəbrayıl şəhərinin azad olmasının 4-cü il dönümüdür. Bu münasibətlə sizi, bütün Cəbrayılları, bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bu gözəl hadisəni bugün 4 il sonra Cəbrayılda biz qeyd edirik. Bildiyiniz kimi, mənim sərəncamımla 4 oktyabr Cəbrayıl şəhər günü elan edilmişdir. Və əminəm ki, bundan sonra hər il bu gözəl günü biz qeyd edəcəyik. Cəbrayılın azad olunmasının çox böyük əhəmiyyəti vardır. Çünki 2-ci Qarabağ müharibəsi dövründə işğalçılardan azad edilmiş birinci şəhər idi. O vaxta qədər artıq müharibə bir həftə gedirdi. Və 20-yə yaxın kənd azad edilmişdi, o cümlədən Cəbrayıl rayonunun kəndləri. Ancaq şəhər olaraq birinci şəhər Cəbrayıl olmuşdur və Cəbrayıl əməliyyatı xüsusi əhəmiyyətə malik idi. Ordumuz, silahlı qüvvələrimiz böyük peşəkarlıq, qəhrəmanlıq göstərmişdir və işğalçıları Cəbrayıl şəhərindən qovmuşdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycan Silahlı Qüvvələri Vətən Müharibəsində əsl qəhrəmanlıq, fədakarlıq, rəşadət göstərmişdir. Biz şəhidlərimizlə əbədi fəxr edəcəyik və əlbəttə Cəbrayıl şəhərinin azad olunması həm müharibənin sonrakı gedişatına müsbət təsir göstərmişdir. Eyni zamanda ordumuzun və ümumiyyətcə xalqımızın mənəvi ruhunu yüksəltmişdir. Bizim hamımızda inam var idi ki, bu müharibə bizim zəfərimizlə başa çatacaq və hər yaşayış məntəqəsinin azad edilməsi, o cümlədən şəhərlərimizin azad edilməsi bu inamı daha da artırırdı.
Cəbrayıldan sonra, bir neçə gündən sonra uğurlu Hadrut əməliyyatı keçirilmişdir. O da çox böyük peşəkarlığa malik olan əməliyyatdır. Düşmənin orada çox möhkəm, istihkam mövqələri var idi. Özü də bütün təpələrdə onlar yerləşmişdi. Cəbrayılda da həmçinin şəhəri azad etmək üçün bizim qəhrəman evladlarımız bir neçə müdafiə xəttini yarmalı idi və bunu edə bilmişdilər. Hadrutdan sonra Füzuli əməliyyatı oktyabrın 17-sində uğurla başa çatmışdır və yolumuz həm Şuşaya, həm Zəngilan-Qubadlı istiqamətinə açılmışdır. Və müzəffər ordumuzun zəfər yürüşü bundan sonra daha sürətlə getmiş və döyüş meydanında qeyd etdiyim kimi böyük yaşayış məntəqələrini Cəbrayıl, Hadrut, Füzuli, Zəngilan, Qubadlı şəhərlərini, rayonlarını, Laçın rayonunun bir neçə kəndini və nəhayət noyabrın 8-də Şuşa şəhərini azad edə bilmişik. Bütövlükdə 300-dən çox şəhər və kənd döyüş meydanında azad edildi və beləliklə Ermənistan noyabrın 10-da kapitulyasiya aktına imza atmağa məcbur olmuşdur. Beləliklə, 2-ci Qarabağ müharibəsi tarixi zəfərimizlə başa çatdı və bugün bütün Azərbaycan xalqı qəhrəman evladlarımıza minnətdarlıq hissi ilə yaşayır. Vətənpərvərlik ruhunda yetişmiş gənc nəsil vaxtı ilə itirilmiş torpaqlarımızı xalqımıza, dövlətimizə qaytara bilmişdir. Cəbrayılın inkişafı ilə bağlı dərhal bütün müvafiq tapşırıqlar verilmişdir. İlk növbədə minalardan təmizləmə işləri aparılmalı idi. Çünki xüsusilə keçmiş təmas xəttinə yaxın olan rayonların minalanması daha geniş miqyaslı idi. İnfrastruktur layihələrinin icrası dərhal başlamışdır və bugün Cəbrayıla gələn hər bir insan görür həm köhnə yol, hansı ki, Sovet vaxtından olan yol yenidən qurulmuşdur. Və mən o yolu çox yaxşı xatırlayıram, çünki zəfərdən sonra o yolla dəfələrlə bu bölgələrə gəlmişəm. Və yeni 4 zolaqlı magistral yol uğurla inşa edilir və Zəngilana qədər, Qubadlıya qədər, oradan da Laçına qədər davam edir. Digər infrastruktur layihələrinin icrası da uğurla, sürətlə həyata keçirilir, təkcə Cəbrayıl rayonunda yox, bütün azad edilmiş bölgələrdə. Dünən burada olarkən yeni məktəbin açılışını biz qeyd etdik və siz də bilirsiniz ki, gələn həftədən başlayaraq uşaqlar artıq məktəbə gedəcəklər, xəstəxananın tikintisi nəzərdə tutulur. Və müvəqqəti olaraq tibb məntəqəsi də bu yeni məhəllədə nəzərdə tutulur. Və əlbəttə ki, belə gözəl evlər, göz oxşayan evlər həm dövlətimizin gücünü göstərir, həm də onu göstərir ki, keçmiş köçkünlərin yaşayış səviyyəsinin lazımi səviyyədə təmin edilməsi üçün Azərbaycan dövləti əlindən gələni əsirgəmir. Birinci məhəllədə 33 çox mənzilli bina inşa edilibdir. Burada 712 mənzil inşa edilir. Bu mənzillərin bir hissəsi artıq istifadə verilib, bir hissəsinin də istifadə verilməsi yaxın aylarda nəzərdə tutulur.
Və beləliklə Cəbrayıl şəhərinin birinci yaşayış məhəlləsi istifadə verilir. Deyə bilərəm ki, azad edilmiş torpaqlarda aparılan işlər öz miqyasına görə xüsusi xarakter daşıyır. Heç bir başqa yerdə işğaldan, müharibələrdən əziyyət çəkmiş ölkələr bu sürətlə və bu keyfiyyətlə bərpa işlərini bugünə qədər aparmamışlar. Çünki geniş miqyaslı və çox dəqiq planlar əsasında bu işlər görülür. Hər bir şəhərin baş planları təsdiq edilib. Hər bir kəndin bütün lazımı infrastrukturu nəzərdə tutulur. Dünən mən inşaatı gedən Xorovlu kəndinin bərpası ilə tanış olmuşdum. Bildiyiniz kimi Xorovlu da Cəbrayıl şəhəri kimi eyni gündə azad edilmişdir və bir neçə aydan sonra, yəqin ki, gələn ilin birinci yarısında Xorovluya da vətəndaşlar qayıdacaq. Amma bununla işlərimiz bitmir. Eyni zamanda bura qayıdacaq insanların məşğulluğu ilə də məşğuluq. Və təkcə dünən 5 yeni müəssisənin, Cəbrayıl rayonunda yerləşən 5 yeni müəssisənin təməlini qoydum. O vaxta qədər Araz Vadisi sənaye zonasında ona yaxın müəssisənin həm təməli qoyulmuşdu, həm də ki, bir müəssisə artıq fəaliyyətdədir. Və təkcə dünən təməlini qoyduğu müəssisələrdə mindən çox insan çalışacaq və bu müəssisələri ərsiyə gətirən iş adamlarına da mənim tövsiyəm o idi ki, orada işləyənlərin əksəriyyəti Cəbrayıla qayıdan və qayıdacaq keçmiş köçkünlər olmalıdır. Yəni, həm yaşayış yerləri, həm bütün infrastruktur, su, qaz, elektrik enerjisi, yollar, məktəblər, xəstəxanalar, eyni zamanda məşğulluq. Və dünən təməlini qoyduğu müəssisələrin fəaliyyətə başlaması gələn il nəzərdə tutulur. Bəlkə də bəzi müəssisələr, onların deməli, daha böyük, geniş miqyaslı fəaliyyəti olacaq, il yarıma ərsiyə gələcək. Yəni, bütün bu işlər bir daha onu göstərir ki, bu torpaqlara, bu torpaqların əsl sahibləri qayıdıb. Mənfur düşmən 30 il ərzində bu əraziləri ancaq dağıdıb. Bax, bizim bu görüşümüz də bu dağıntılar arasındadır. Mən birinci dəfə tarixi zəfərimizdən sonra Cəbrayıla gələndə dəhşətə gəldi. Biz bilirdik ki, ermənilər bizim torpaqlarımızda öz vəhşiliyini hər yerdə göstərmişdir. Bilirdik ki, ərazilərimizin böyük əksəriyyəti dağıntılar içindədir. Amma bu dərəcədə vəhşiliyi qeyri-insani hərəkətləri təsəvvür etmək mümkün deyildi. Cəbrayılda demək olar ki, cəmi 2 bina qalmışdı, orada da erməni hərbçiləri yerləşmişdi. Qalan, bax, bütün şəhər, bax, bu cürədir. Və bunu görmək istəməyən, Ermənistana bugün də dəstək verən, onların işğalçılıq siyasətinə bəraət qazandıran bəzi qərb dövlətləri də gözlərini geniş açıb baxsınlar. Görürlər, amma görməməzliyə vururlar. Bizi ittiham edirlər. Bizə qarşı sanksiyalar tətbiq edilir. Ermənistana qarşı bir dənə də sanksiya tətbiq edilməmişdi 30 il ərzində. Ermənistan bütün beynəlxalq hüquq norma və prinsiplərini pozmuşdur. Torpaqlarımızın təxminən 20%-ni işğal etmişdir. Etnik təmizləmə siyasəti aparmışdır. Xocalı soyqırımı törətmişdir. Bütün şəhər kəndlərimizi viran qoymuşdur. Bir dəfə hansısa qərb dövlətinin rəsmi nümayəndəsi onlara irad tutubmu? Xeyr.
Onlar hətta dünyanın bir nömrəli təşkilatı olan BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinə də məhəl qoymurdular. Halbuki Təhlükəsizlik Şurasının qətnamələri mütləq icra edilməlidir. 93-cü ildə bu 4 qətnamə qəbul edilmişdir. 2020-ci ilə qədər kimsə onlara bir söz dedi ki, sən o torpaqları işğal etmişsən, oradan çıxmalısan. Xeyr, Minsk qrupu nə ilə məşğul idi? Ancaq bu işləri malalamaqla, erməni işğalına müəyyən dərəcədə bəraət qazandırmaqla və bizi alçaldıcı sülhə təhrik etməklə. Minsk qrupunun fəaliyyəti bundan ibarət idi. Və biz bütün beynəlxalq platformalarda öz haqq səsimizi ucaldanda bizə deyirlər ki, sizin sözləriniz çox kəskindir. Bu kəskin ritorika sülhü yaxınlaşdırmır, sülhü uzaqlaşdırır. Ermənistanla dil tapmalısınız, barışmalısınız. Müharibəni uduzmuşsunuz, bununla barışın. Bax, bütün bunları biz eşitmişik. Həm rəsmi çıxışlarda, həm bağlı qapılar arxasındakı təmas asnasında sözlərdə. Bizim isə mövqeyimiz bir mənalı idi, qətiyyətli idi və dəyişməz idi. Bir qarış torpaq işğal altında qala bilməz. Sülh yolu ilə məsələ həllini tapmasa, müharibə yolu ilə biz məsələni həll edəcəyik. Mənim sözlərim bütün deməli, arxivlərdə vardır. Buna nə desələr yaxşıdır? Müharibənin, bu münaqişənin hərbi həlli yoxdur. Yəni, bizi məqlubiyyətlə barışdırmaq üçün bütün çirkin əməllərdən qərb dövlətləri birinci növbədə istifadə edirlər. Ki, təkcə biz torpaqları işğaldan azad etməyək, və bu işğalı əbədi etmək üçün Fransa və onun kimi qərb dövlətləri əlindən gələn edirdi. Və baxın, bu ədalətsizliyin dərəcəsinə baxın ki, bizim torpaqlarımızı Ermənistana bağışlamaq istəyən ölkələr bu münaqişənin güvəhəlli ilə məşğul olurdular. Amma onların əsl niyyəti, bizi daim təzyiq altında saxlamaq və bu torpaqları Ermənistana bağışlamaq idi. Yəni, onların təklifləri nədən ibarət idi? Ondan ibarət idi ki, keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinə müstəqillik verilsin. Bu riyakarlığın, ikiyüzlüyün dərəcəsi olmalıdır, yoxsa yox? Bugün baxın Rusiya-Ukrayna müharibəsinə, qərb dövlətləri, Fransa, Amerika, o birsilər nə deyir? Deyir, Ukraynanın ərazi bütövlü bərpa edilməlidir. Ukrayna silahdan istifadə etməlidir. Bütün növ silahları Ukraynaya verirlər. Yaxşı, bəs bizim işğal altında olan torpaqlarımız buna niyə münasibət fərqlidir? Bizim də axı ərazi bütövlümüz pozulmuşdur. Bizim insanlar, 1 milyon insan evsiz, eşiksiz qalmışdır. Kim bizə kömək eləyirdi? Vaqonlarda, yataqxanalarda, uşaq bağçalarında, çadırlarda 1 milyon insan yaşayanda niyə bu dərəcədə ikiyüzlülük göstərilir? Və bu suallara cavab tələb edirik. Amma cavabı biz harda görürük? Yenə də anti-Azərbaycan addımlarda. Bax, mənə bugün səhər məlumat verildi. Amerika Kongresinin 60 erməni pərəst kongresmeni Azərbaycana növbəti deməli sanksiyalar tətbiq etmək üçün Amerika hökumətinə müraciət etmişdir. Səhər vərəqlədim mən o müraciəti. Çirkin bir müraciətdir. Bizim iradəmizə təsir edə bilməz, ancaq bu nəyi göstərir? Ki, bizə qarşı olan düşmənçilik siyasəti dayanmır. Və o müraciətə baxdıqda mən təxmin etdim ki, bunun müəllifi də, ünvanı da birdir. Çünki bunun ünvanı Amerika Dövlət Departamentinin dövlət katibidir.
Amma məndə bir zərrə qədər şübhə yoxdur ki, bu müraciət Amerika Dövlət Departamentində də yazılıb. Yəni, özləri özlərinə məktub yazırlar bizi hədələmək üçün, bizi ittiham etmək üçün. Axı, biz nə eləmişik? Biz öz doğma torpaqlarımızı azad eləmişik. Və burada erməni yaşayır? Yox. Siz bu Cəbrayılın sakinləri, başqa yerlərdə, bütün Azərbaycan kəndlərini bax bugünə qoyublar. Məscidlərimizi dağıdıblar. Heyvanxana düzəldiblər. İnək, donuz saxlayırlar. Bir adam deyib qərbdəki Azərbaycanın mədəni irsi talan edilir, dağıdılır, təhqir edilir. Yox. Ancaq bizi nə deyib tam eləyirlər ki, biz hansısa tarixi irsi məhv edirik tamamilə əsasız. Bizə qarşı 92-ci ildə Amerika sanksiya tətbiq etmişdir. O vaxt ki, torpaqlarımız əldən gedirdi. Sanksiyalar sonra 2001-ci ildə aradan qaldırıldı. Nə üçün? Çünki Əfqanistandakı onların işğalçılıq fəaliyyəti başlamışdır. İşğalçılıq müharibəsi başlamışdır və bizə ehtiyacları var idi. Nə qədər ki, Əfqanistanda onlar qalmışlar, hər il bu sanksiyalar Amerika prezidenti tərəfindən yəni qaldırılırdı. Onlar ki, Əfqanistandan qaçdılar, bütün dünyanın gözü qarşısında. Bu sanksiyalar yenidən bizə qarşı tətbiq edildi. Bu nankörluğun dərəcəsi var, yoxsa yox? Yəni, biz sizə lazım olanda sən bu sanksiyaları aradan qaldırırsan, biz sizə lazım olmayanda yenidən bərpa edirsən, nə üçün? Bax, buna görə, buna görə, bax, bu binaya görə. Bunun kimi bütün bölgələrdə inşa etdiyimiz, bərpa etdiyimiz keçmiş köçkünlərimizin yaşayış yerlərinə görə. Bax, onların gözü bunu götürmür, bugünü götürmür. Bu, anti-Azərbaycan qüvvələr üçün bugünkü gün yas günüdür, matəm günüdür. Ki, necə ola bilər bizim icazəmiz olmadan Azərbaycan öz hüququnu bərpa etdi. Heç kimdən soruşmadan, heç kimdən qorxmadan, heç kimi saymadan, öz gücü hesabına, öz evlatlarının fədakarlığı hesabına bunu bizə bağışlaya bilmirlər. Və bugün Azərbaycana Amerikadan sanksiya tətbiq edilib. Ondan sonra da deyirlər ki, gəlin dostluğumuzu möhkəmləndirir. Hansı dostluqdan söhbət gedə bilər? Bizim dostumuz odur ki, bu günə sevinir. Mən bunu demişəm bir neçə gün bundan əvvəl. Bu günə məyus olan və bu günü qəbul etməyən bizim dostumuz heç vaxt ola bilməz. Və bunu Azərbaycan xalqı bilməlidir. Və açıq demək lazımdır. Yəni, diplomatik dillə qoy diplomatlar danışsın. Mən Azərbaycan xalqına həmişə həqiqətləri demişəm bütün dövrlərdə. Və bugün də həqiqət bundan ibarətdir. Ancaq öz gücümüzə biz arxalanmalıyıq və heç bir vədlərə, heç bir şirin sözlərə, yalan ifadələrə aldanmamalıyıq. Xüsusilə gənc nəsili mən nəzərdə tuturam. Çünki bugün anti-Azərbaycan qüvvələrin əsas hədəfi gənc nəsillərin şuurudur. Ona təsir etməyə çalışırlar. Ona görə Azərbaycana qarşı olmazın yalanlarını uydururlar, tirajlayırlar öz mətbuatlarında, öz dırnaqarası qeyri-hökumət təşkilatlarında. Müxtəlif anti-Azərbaycan mövqeyində olan ünsürləri bugünə qədər də maliyyələşdirirlər Azərbaycanda. Müxtəlif QXT-lər adı altında, hansısa ictimai qurumlar adı altında. Yəni, gənc nəslin şuuruna təsir etsələr, demək olar ki, Azərbaycan gələcəyinə təsir edəcək. Heç vaxt gənclər unutmasın. Bu dağıntılar bir müddətdən sonra təbii ki, söküləcək, bunların yerində yeni binalar inşa ediləcək. Ancaq bu mənzərə heç vaxt bizim yadımızdan çıxmamalıdır. Çünki təkcə Ermənistan günahkar deyil bu işlərdə. Əlbəttə,
Ermənistan əsas günahkardır. Amma o günahı bölüşən onların arxasında o vaxt duranlardır, bugün duranlardır. Bugün Ermənistanı silahlandıran qərb ölkələri, görəsən, nə fikirləşirlər? Hesab edirlər ki, biz buna göz yumacağıq. Yoxsa ki, biz gözləyəcəyik ki, bax, bu binalar da bugünə düşsün. Xeyr, gözləməyəcəyik. Heç kim bizi çəkindirə bilməz. Biz öz gələcək inkişafımızı, təhlükəsiz həyatımızı təmin etməliyik və təmin edəcəyik. Ermənistana da mən, bax, burada dağıntılar arasında xəbərdarlıq edirəm. Dayandırın bu təhlükəli oyunları. Bir tərəfdən sülhdən danışırlar, yalan palan şeylər danışırlar. Digər tərəfdən geniş miqyaslı silahlanma gedir. Silahları da kim verir onlara? Fransa və onun kimi anti-Azərbaycan ölkələr. Və o silahlar nə üçün onlara verilir? Pulsuz. Yəni, yenə də bax, bizim şəhər kəndlərimizi bu vəziyyətdə salmaq üçün. Nə qədər çalışsalar da heç nə alınmayacaq. Ancaq bugün Cənubi Qafqazı rahat buraxsınlar, əl çəksinlər, getsinlər öz işləri ilə məşğul olsunlar, öz problemləri ilə məşğul olsunlar, öz qanlı keçmişini yusunlar, öz günahlarını yumağa çalışsınlar. Bugün əzab verdikləri yüz minlərlə insanın müstəqilliyini bərpa etsinlər, müstəmləkəçilik siyasətinə son qoysunlar, xalqları əzməsinlər, hər yerə burunlarını soxmasınlar. Xəbərdarlığım budur və bunu eşidən hesab edirəm ki, və buna əməl edən səhv etməz. Ermənistan təhlükəli oyunlara qoşulur. Və ikinci Qarabağ müharibəsinin tarixçəsi onların yadından çıxmasın. Onların yadından çıxmasın ki, necə diz üstə bizdən imdad diləyirdi. Necə Rusiya müraciət eləyirdi gündə bəlkə 10 dəfə ən yüksək səviyyədə ki, müharibə dayandırılsın. Bu, onların yadından çıxıb. İndi yeni sahiblər tapıblar, o sahiblər qabağında diz üstə yürüyürlər. Antiterror əməliyyatı onların yadından çıxmasın. Yadından çıxmasın ki, hətta o coğrafiyada biz istədiyimizə nail ola bilmişik. Heç kimə baxmadan, heç nəyə baxmadan separatçılığın kökünü kəsmişik. Cəmi bir neçə saat ərzində. Əgər Cəbrayılı şəhəri azad etmək üçün bizə bir həftə lazım idisə, Qarabağı 44 günə azad etmişiksə, separatçıların o yuvası olan o bölgələri cəmi bir neçə saat ərzində azad etmişik. Bizimlə zarafat eləməsin heç kim və səbrimizlə də oynamasın. Mən bu sözləri istənilən yerdə deyə bilərdim. Çünki yenə də deyirəm, Azərbaycan xalqına həmişə həqiqətləri deyirəm, fikirlərimi deyirəm. Dünyada vəziyyət dəyişir, əlbəttə ki, bizim də hadisələrə münasibətimiz də adekvat olmalıdır. Ancaq hesab etdim ki, bu sözləri, bax, bu dağıntılar arasında və bu gözəl binalar arasında mən deməliydim ki, bunu həm Azərbaycan xalqı eşitsin, həm bizim dostlarımız eşitsin və bir daha bizim qələbəmizə sevinsin və düşmənlərimiz də eşitsin və düzgün nəticə çıxarsın. Bugün biz azad edilmiş torpaqlarda yaşayırıq. Bugün bütün azad edilmiş torpaqlarda, o cümlədən Xankəndidə və Xocalıda Azərbaycan bayrağı dalğalanır. Azərbaycan vətəndaşları artıq Şuşada, Laçında, Füzulidə, Xankəndidə, Xocalıda, Cəbrayılda, bu şəhərlərdə yaşayır, bir neçə kənddə yaşayır. Yüzə yaxın kəndin
bərpası davam edir və biz böyük qayıdış proqramını uğurla icra edirik. Sizə isə mən burada xoşbəxt həyat arzulayıram. Siz buna layiqsiniz. Siz uzun illər çadırlarda, qaçqın düşərgələrində yaşamışsınız. Biz imkan daxilində çalışmışıq ki, həyatınızı biraz yüngülləşdirək. Burada yaşayanların artıq 100-dən çox insan artıq məskunlaşıb. Bu gün də, dünən də gələnlər var. Onlardan bir hissəsi Biləsuvardakı qaçqın şəhərciyində yaşamışdır. Yəqin ki, mənim o şəhərciyə gəlişimi xatırlayanlar da var. 20 il bundan əvvəl birinci dəfə orada olmuşam. Çalışmışıq ki, yeni mənzillər, yeni evlər tikək və haradasa 300 minə yaxın, bəlkə də çox keçmiş köçkün 20-ci ilə qədər normal şəraitlə təmin edilmişdir. Ancaq ondan da çox insanlar ağır vəziyyətdə yaşamışdır. Ona görə bu gözəl binalarda yaşamaq sizin haqqınızdır. Siz buna layiqsiniz. Əminəm ki, bu torpaqlarda yaşamış və oradan köçmüş, eyni zamanda bu torpaqları heç vaxt görməmiş sizin uşaqlarınız, nəvələriniz burada rahat və xoşbəxt yaşayacaq, öz dövləti ilə, xalqı ilə həmişə fəxr edəcəkdir. Bir daha sizi təbrik edirəm. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yeni evlərə köçən şəhər sakinlərinə mənzillərin açarlarını təqdim etdilər. Hüseynova Şəfiqə Xanlar qızı. Allah canınızı sarılmasın. Cəbrəl şəhərciyinin adından sizə təşəkkür edirəm. Mən şəhid anası kimi sizə yenə baş əyirəm. Bütün şəhid analarını əlindən öpürəm. Onlar da sizə təşəkkür edirlər. Sağ olun. Əhmədova Nuridə Təhməz qızı. Sağ ol, çox sağ ol. Eyvazov Muxtar Məhəmmədəli oğlu. Hüseynov Siracəddin Hüseyn oğlu. Abbasov Telman Famil oğlu. Əliyev Həsən Fərman oğlu. Səmədova Firanə Şirxan qızı.
Hüseynov Murad Vəlioğlu. Həsənov Vahid Sadıqoğlu. Ağayeva Bahar Məmmədəli qızı. Quliyev Məhəmməd Əlioğlu. Hüseynov Samir Muradoğlu. Əhmədov Bilal Mövlüşoğlu. Əliyev Kamil Zeynişoğlu. Əliyev Firidun Böyükkişioğlu. Fətullayev Anar Rafiqoğlu. Açarların təqdim edilməsi mərasimindən sonra kənd sakinləri Məhəmməd Quliyev, Bahar Ağayeva və Firudin Əliyev çıxış etdilər. Hörmətli prezident, bu gözəl gündə, bu gözəl məkanda ki, Cəbrayılımızla qovuşmuş, sizə bu xalqımızın adından, cəmaatımızın adından dərin minnətdarımı bildim. Sizə can sağlıq, uzun ömür arzu edirəm. Sizə də Mehriban xanımlara dərin təşəkkürümüzü bildirirəm. Allah şəhətlərimizə rəhmət eləsin, qazılarımıza can sağlığı versin. Allah Ta'ala bu günü bizə nəsib elədiyinizə görə sizə uzun ömür bir daha can sağlığı versin. Həmişə xalqımızın başında olasınız, həmişə gözəl öndərimiz, atanızın yolunu belə davam eləyəsiniz. Sizə çox minnətdarıq, sizə dərin təşəkkürümüzü bildiririk və bizim ən əziz insanın, ən hörmətini gətirdiyimiz insan sizsiniz. Arxalandığımız siz, bizim arxamızsınız, dayanmışsınız. Allah üstünüzə yar olsun. Amin. Allah köməniz olsun. Heç vaxt xalqımızın üstünə əskik olmayasınız. Minnətdarıq sizə. Çox sağ olun. Çox sağ olun. Çox Hörmətli
cənab prezident, Ali Baş Komandanımız, hörmətli Mehriban xanım, bugünkü bu gözəl gündə, əlamətdar gündə, bizim sevincli günümüzdə bizimlə birgəsiz, bundan qürur duyuruq. Biz 31 ildən sonra ilk dəfə olaraq torpaqlarımıza qədəm qoymuşuq. Mən buradan çıxanda 20 yaşım var idi, tələbi idim. Artıq bugün gəlmişik, 2020-ci ildə torpaqlar alınanda biz baxırdıq, burada elə bil heç insan yaşamamışdı. Evlərimiz xarabalıq günlərdə idi. İndi artıq baxırıq, fəxr eləyirik sizinlə. Çox sağ olun ki, belə gözəl abadlaşdırmışsınız şəhərimizi, bizim üçün yeni Cəbrail qurmuşsunuz. Çox sağ olun, təşəkkür eləyirik. Cəbraillər elə bir xalqdır ki, onlar təhsilə çox önəm verirlər. Onlar üçün hava da təhsildir, su da təhsildir, qida da təhsildir. Sizin də təhsilə çox gözəl önəm verdiyinizə görə və 21-ci əsrin bütün tələblərinə cavab verən gözəl fən kabinələri və modern bir məktəb qurmuşsunuz bizim üçün, akademik Mehdi Mehdizadə adına mənim orta təhsil aldığım və bugün bura müəllim kimi qayıtdığım məktəbi yenidən qurduğunuza görə sizə öz minnətdarlığımı, təşəkkürümü bildirirəm bütün Cəbraillər adından və Mehriban xanım sizə, qazi ailələrinə, şəhid analarına, qadınlarına böyük önəm verdiyinizə görə, diqqət yetirdiyinizə görə, onların hüquqlarını qorduğunuza görə dərin təşəkkürümü bildirirəm bütün Cəbrayıl xalqı adından. Var olsun Azərbaycan, var olsun dövlətimiz, Azərbaycanın bayrağı heç vaxt əyilməsin. Siz isə bizim rəhbərimiz olaraq daimi yaşayasınız, Allah sizə, ailənizə can sağlığı versin, dəmir yumruğunuz həmişə möhkəm olsun. Diqqətiniz üçün təşəkkür edirəm. Cənab Prezident, mən də öz növbəmdə istədim sizə öz təşəkkürlərimi bildirim. Çünki biz Cəbrayıla qayıdışımızın birbaşa səbəbkarı sizsiniz. İşğaldan azad olunmuş ərazilərə daxil olduqda bu yaradılmış infrastrukturları gördüksən də adamın ürəyi açılır. Və bir də sizin dediyiniz kimi belə xarabalıqlara baxanda bu xarabalıqlara da məhz isti ocaqları gətirənlər elə sizsiniz. Buna görə də sizə xüsusi təşəkkür edirik. Bir də sizin bir dəfə bir çıxışınızda bir söz demişdiniz ki, dünyanın görmək istəmədiyi ədaləti biz bərpa elədik. Bəli, bu ədaləti bərpa elədiyiniz üçün sizə xüsusi təşəkkür edirəm. Bu, bir də bir məşhur frazanız var idi, yəni xalq arasında sizə gəlmişdi. O frazanda cavabı artıq var ki, Cəbrailə yolu məhz belə çəkirlər. Sağ olun, təşəkkür edirəm, minnətdaram sizə. Var olun. Sağ olun, doğrudan da tamamilə haqlısınız, yolu belə çəkərlər. Amma o Cəbrayıla yolun çəkilişi də əslində bu işğalı əbədi etmək üçün göstərilən səylərin bir hissəsi idi. Yəni, nə üçün Ermənistandan Cəbrayıla yeni yol çəkmək istəyirlər ki, burada sonra məskunlaşma geçsin, burada ondan sonra gediş-gəliş Ermənistanla daha da asanlaşsın. Yəni, bütün bu planları biz alt-üst etdik, Azərbaycan xalqı alt-üst etdi, bütün dünyaya öz iradəsini göstərdi. Və bizim qələbəmiz, əlbəttə ki, xalqımız üçün, dövlətimiz üçün ən böyük nemətdir və Azərbaycan xalqının çox əsrlik tarixində hesab edirəm ki, ən parlaq hərbi qələbədir. Ancaq eyni zamanda, bu qələbə onu göstərdi ki, ədalətsizliyə qarşı mübarizə aparmaq mümkündür. Xalqda birlik olanda, güclü iradə olanda, mənəvi ruh yüksək səviyyədə olanda, sən öz köklərinə bağlı olanda və milli dəyərlərə dəyər verəndə hər şeyə qadir ola bilərsən. Və bizim xalqımız bu tarixi nailiyyəti əldə etməklə eyni zamanda bir çox başqa yerlərdə əzab, əziyyət içində yaşayanlara da yol göstərdi ki, bunu etmək mümkündür. Ona görə bizim qələbəmizin beynəlxalq əhəmiyyəti bundan sonra ancaq artacaq. Bugün bizim hərbi əməliyyatlarımızı dünyanın aparıcı hərbi məktəblərində öyrənirlər və dəfələrlə söhbətlər əsnasında hərbi işlərdən
yəni başı çıxan insanlarla görüşlər əsnasında mən xarici nümayəndələri nəzərdə tuturam. Şuşa əməliyyatı, Hadrut əməliyyatı, digər əməliyyatlar, o cümlədən Cəbrayıl əməliyyatı, o 5-6-7 müdafiə xəttinin, o minalanmış və istihkamlarla təmin edilmiş müdafiə xətlərinin hərbçilərimiz tərəfindən aşılması onlarda böyük təəccüb doğurur. İlk növbədə əməliyyatların planlaşdırılması, əməliyyatların aparılması və eyni zamanda sinəsini qabağa verib, gülləyə verib və o deməli müdafiə xətlərini yaran ilk bizim döyüşçülərimizin qəhrəmanlığı onlarda təəccüb doğurur. Yəni, bizi qələbəyə aparan, mən bunu dəfələrlə demişəm, bir də demək istəyirəm, bizim milli ruhumuz olub. Və bütün bu amillər, deyə bilərəm ki, dünyada Azərbaycana olan hörməti bəlkə də 1-10 artırıb. Və bugün biz dünya miqyasında böyük hörmətə və nüfuza malik olan ölkəyik. Bugün həm ölkə vətəndaşları və eyni zamanda xaricdə yaşayan azərbaycanlılar başlarını dik tutub, dünyada milyonlarla azərbaycanlı yaşayır. Azərbaycan dilində danışan, Azərbaycan dili, ana dili olan soydaşlarımızın sayı 50 milyondan çoxdur. Və bu qələbə onların da qələbəsidir. Onlar üçün də qürur mənbəyidir. Və bu, əbədi belə olacaq. Biz bu torpaqlarda əbədi yaşayacağıq. Xalqımız, dövlətimiz, müzəffər xalq və dövlət kimi əbədi yaşayacaq. Bütün azad edilmiş torpaqlarda buna oxşar gözəl binalar inşa edilir və ediləcək. Və Azərbaycanın bundan sonra da həm Cənubi Qafqazda möhkəmlənməsi, həm daha böyük coğrafiyada önəmli ölkəyə çevrilməsi prosesi bundan sonra da uğurla gedəcək. Mən buna şübhə etmirəm, əminəm, bizim siyasətimiz bunu diktə edir, bizim potensialımız bunu göstərir və bizim gücümüz ildən ilə ancaq artacaq. Bax, bunu mən tam əminliklə deyirəm, həm siyasi çəkimiz, iqtisadi qüdrətimiz, hərbi gücümüz, ki bu barədə mən bu yaxınlarda danışmışam ki, nə qədər böyük səylər göstərilir ki, bizim döyüş qabiliyyətimiz daha da artsın və baxmayaraq ki, 2-ci Qarabağ müharibəsi dövründə biz bütün dünyaya hərbi cəhətdən nəyə qadir olduğumuzu nümayiş etdirdik. O vaxtdan bu günə qədər, yəni bilin və Azərbaycan xalqı bilsin, bizim hərbi qüdrətimiz daha da artıb. Və bizim qabağımızda əgər kimsə durmaq fikrinə gələrsə, yenə də peşman olacaqdır. Bugün eyni zamanda şəhər günüdür və buradan orada quraşdırılmış səhnə də görsənir. Birazdan sonra sizi bayram konserti də gözləyir. İnşallah bundan sonra bu torpaqlarda ancaq bayramları qeyd edək. Bir daha təbrik edirəm.